Sürətlilik kimya kursumuza xoş gəldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu olduqca maraqlıdır və yeni bir mövzudur. Məhdulların qatlığının ifadə üsulları, yeni Azərbaycanda analoq olmayan bir kimya videosu gəlir. Bu video ərzində biz molar qatlığa, molar qatlığa, bəli, eşitmədiyiniz bir çox anlayış olacaq burada. Kütlə payına, həcm payına, ppm-ə, ppb-yə, normal qatlığa və həmçinin sonda da mol fraksiyasına nəzər yetirərik. Yəni bunların hər birinin nə olduğunu aydınlaşdırmağa çalışırıq. Video əsasən belə qurulur. İlk öncə həmin anlayışın nə olduğunu izah eləyirik, ondan sonra əgər düsturu varsa, ki, bəzilərinin düsturu yoxdur. Düsturları varsa, onları göstəririk və sonda isə ona aid bir tapşırıq nümunəsinə baxıb davam eləyirik. Və hər birinə aid bir slaydımıza cəmi bir səhifə ayırmışıq. Təbii ki, bunların hər biri özümüz də başa düşürük ki, geniş bir mövzudur, amma bu ümumidir ki, sizin bu ifadə üsullarından, yəni qatlığın müxtəlif ifadə üsullarından az da olsa xəbəriniz olsun. Bu nöqsoletə qeyd edə bilərsiniz ki, bu orta məktəb üçün ağır bir mövzudur, doğrudur, sizinlə tamamilə razıyam, amma sürətli kimya kursunun təkcə orta məktəb şagirləri yox, e, miqaya hazırlaşan gənc müəllimlərimiz, sertifikatə hazırlaşan müəllimlərimiz və həmçinin fən müsabiqələrinə və olimpiadalarə hazırlaşan e, şagird yoldaşlarımız da izləyir. Ona görə də bu video tam yerinə düşən və maraqlı bir video olacaq. Beləliklə biz başlayırıq. İcəncə qeyd eləyək ki, bizim saytımız artıq hazırdır. Saytımızda hansı mövzuda məlumatlar tapa biləcəyiniz videonun altında var. Həmçinin bütün linklər də orada var. Qeyd edeyim ki, bu video çərxinin e, slaydı da ordadır. Onu da oradan götürə bilərsiniz və təkcə bu deyil. Orda e, hər birinizə faydalı ola biləcək tonlarla resurs var. Artıq sözü çox uzatmıram. Sadə qeyd eləyirəm ki, videonun aşağı hissəsindən bir dənə bizim saytımıza baxın. Bəlkə də sizə lazım olan nələrsə oradan əldə edə bilərsiniz davam edək. İlcəncə gəldik molyar qatılığa. Molyar qatlıq bunların içərisində hamımıza nisbətən daha yaxşı olan bir qatılıq, e, yaxşı tanış olan bir qatlıq növüdür. Molyar qatlıq nədir? Molyarlıq deyirik buna digər adı ilə. 1 litr məhlulda olan maddənin, həll olan maddənin mol sayını ifadə edir və düstur olaraq belə tapılır. M/V, yəni molyarlıq bərabərdir. Həll olan maddə mollarının sayı, yəni kiçiyənl bölünsün məhlulun həcmi, yəni böyük V. Və burada unutmaq olmaz ki, burdakı V həll edicinin həcmi deyil. Bu məhlulun həcmidir. Onu gördüyünüzdə orada volume of solution yazılır, yəni məhlulun həcmi. Və burada düstur halına gətirsək, bunu böyük M bərabərdir kiçik m bölünsün V, təxminən eyni şeydir. Və bunun bir də qarışdırma və ya durulaşdırma düsturu var. Burada da ki, böyük M1 V1 bərabər olur böyük M2 V2-yə. Yəni ki, burada biz bunu ə, Azərbaycan kitablarında C kimi görürük. Məsələn, bu böyük M bizdə C kimi yazılır. Yəni böyük C1 və 1 bərabərdir C2 və 2 və burada da bütün qarışdırma düsturları hamısı da bura tətbiq oluna bilər. Belə bir nümunə məsələ götürdük və onu həll eləyəcək. Deyir ki 500 ml 0.5 molyar Natrium xlorid məhlulunu hazırlamaq üçün neçə qram natrium xlorid lazımdır? İlkincə birinci addımda natrium xloridin formulyar kütləsini təyin edirik. Formulyar kütlə nədir? Əslində MR-dir, sadəcə olaraq MR-in kütlə formasında yazılışına elmində termin olaraq formulyar kütlə deyilir. Yəni bu bizi çaşdırmır, qeyri-adi bir şey yoxdur. Natrium xloridin formula kütləsi 58.44. Bu rəqəmlər e, belə deyək də e, Google rəqəmləri olduğu üçün kəsr hissələri var. Normalda isə bizim kitablarda kəsr hissələri olmur. Özünüz bilirsiniz, biz tam ədədlərlə işləməyi sevirik. Və burada ikinci addımda lazım olan natrium xloridin mol sayını hesablamaq üçün Nəzərə alırıq ki, e, bunun molyarlığı 0.5 molyar olaraq verilibsə, bu o deməkdir ki, onun hər litrində 0.5 mol natrium xlorid var. Və buna görə də 500 ml litrdə nə qədər olacağını tapmaq üçün 0.5-i, yəni 500 ml 0.5 litrə eləyir, bunun molyarlığı, yəni 0.5-ə vururuq və bu da bizim üçün eləyir 0.25 mol natrium xlorid. Və bunu da tapandan sonra natrium xlorid mol miqdarında tapandan sonra davam edəyilik. 3-cü addımda lazım olanlar xloridin kütləsini də hesablamalıyıq. Bunun üçün də nə edirik? Tələb olunan natrium xloridin formulalar kütləsini onun e, mollarının sayına vururuq. Və burada da yazırıq ki, kütlə bərabərdir mol sayı vurulsun formuləyə. Kütlə, yəni kiçiyəm bərabərdir mol sayı vurulsun böyəm. Bu bizim bildiyimiz bir şeydir. Və burdan da yazırıq ki, kütlə bərabərdir 0.25 molu vururuq 58.44-ə. Bu deyilir 14.61 qram. Və deməli cavab olaraq belə nəticəyə gəlirik ki, burada biz 500 ml 0.5 molar natrium xlorid məhlulunu hazırlamaq üçün 14.61 qram natrium xlorid götürməli imişik. Yəni bu bizim götürməli olduğumuz natrium xloridin miqdarı oldu. Gəldik molyar qatlığa. Molyal qatlığı molyar qatlıqla fərqləndirməyin. Burada təkcə fərq bir hərfdən ibarət deyil, dəhşətli dərəcədə böyük fərq var bu ikisinin. Gəlin baxaq. İlk öncə deyək ki, molyallıq 1 kq həll edicidə, baxın bayaq məhlul deyirdik, burada isə həll edici deyirik. Həll edicidə həll olunan maddənin mollarının sayını ifadə edir. Düsturu belədir: mollarlıq bərabərdir moles of solute, yəni həll olanın mol miqdarı, kilogram of solvent, həll edicinin kilogramlarla miqdarı. İndi dəsturdan da görürsüz ki, molyarlıqdan çox fərqlənir. Yəni molyarlıqda biz bunu məhlulun həcinə bölürdük. Burada isə nəyin ki, məhlulun e, kiloqramlarla miqdarına bölmürük, hətta heç məhlula bölmürük. Həllənciyə bölürük. Yəni bu bunların təməl fərqidir. Nümunə məsələmizə baxaq. Nümunə məsələmizdə deyir ki, 10 qram glikozanı, hansı ki, formula 4-də verilib, 500 qram suda həll etdikdə əldə edilən məhlulun molyarlığı nə qədər olar? Belə bir məsələ var. İlk öncə birinci addımda glikozanın yenə formula kütləsini təyin edirik və bu MR dəstin bildiyiniz kimi 180 tam 16 qram böl mol edir. Və burada glikozanın mol sayını tapmaq üçün 10 mol glikozə verilmişdi və burdan biz onun e, kütləsini hesablayırıq və burdan mol glikozə bərabərdir glikozanın kütləsi bölünsün formula kütlə və burdan da hesablayırıq ki 10 qram bölünsün 108 və bu da eləyir 0.0555 mol. Yəni 0.106 mol belə deyə bilərsiniz. Və 3-cü addımda isə suyun kütləsini kiloqramla hesablamalıyıq. Suyun kütləsi 500 qramdır və buna görə də 1000-ə bölürük. Bunu buda eləyir 0.5 kq. Yəni suyun da kütləsi əlimizdə var. Artıq başlayaq 4-cü addımda molyallığı hesablamalara. Molyallığı hesablamak üçün məhlulun biz qaydada nə demişdik? Yuxarı qaydadakı bir dənə. Deyirik ki, həll edicidə həll olan maddə mollarının sayı. Ona görə də Məhlulun moliyarlığı 1 kq həlledicici üçün məhlul mollarının sayı ilə məyen ediləcək. Və davam edəliyik. Moliyarlıq bərabərdir həll olan maddənin molları bölünsün həlledicinin kütləsi kq-dır. Və hər ikisini də biz tapmışıq. İkisini də bir-birinə bölsək 0. tam ə, belə deyəsə 106-nı ümumi olaraq bölsək 0.105-ə və buradan da 0. tam 0.2 yə va 101 bəldey. Mol bölünsün kiloqram alırıq. Və buna görə də 10 qram glikozanı 500 qram e, suda həll etdikdə əldə olunan məhlulun moliyallığı 0 tam e, mində, daha doğrusu 10000də 111 mol bölünsün kiloqram olacaq. Gəldiyən sevdiyimizə kütlə pay deyirik. Kütlə pay nədir? Kütlə pay bizim ən tanış olan, kimya bilməyənlərin belə sevə-sevə sevə məsələlərini həll etdikləri bir qatlıq ifadəsidir. Nədir bu kütlə payı? Deyirik ki, kütlə payı faizlə olanda buna kütlə faizi deyirik. Faizlə olmayan da sadəcə kütlə payı adlandırılır. 100 qram məhlulda olan maddənin kütləsi kimi müəyyən oluna bilər. Yəni məhlulun hər 100 qramında nə qədər maddə olduğunu qramla ifadə edirsinizsə və bunun qarşısına faiz yazısı səbəb olur, kütlə payı faizlə. Əgər faiz yazmırsınızsa, hissələrlə tapırsınızsa, bu zaman sadəcə kütlə payı ola bilər. Yəni 0.1, 0.01 və sair belə gətirsinizsə o 0.1 ola bilər bəli və bu olur sizin üçün kütlə faizi. Davam edirik. Belə bir məsələ nömrəmiz var. Düstur yoxdur çünki bunu tənasüblə də eləyə bilərsiniz, düsturla da. Düstur məsələnin içində çıxacaq əslində. Deyirik ki, 20 qram natrium xlorid 80 qram suda həll edildikdə alınan məhlulun kütlə faizi neçə olar? Birinci addımda məhlulun ümumi kütləsini hesablamaq lazımdı ki, ona bölmək lazımdı axırda. Və burada nə edirik? 20 qramın üstünə gəlirik 80 qramı çünki həllici oldu, məhlul da oldu, daha doğrusu da, həll olan maddədə oldu və ümumiyyətlə 100 qram eləyir. İkinci addımda natrium xloridin kütləsini məhlulun ümumi kütləsinə neçə faiz olduğunu hesablamalıyıq və burada da bölmə aparacağıq və bölmədən alınan cavabı da 100-ə vuracağıq. Düstur belədir. Rəqəmləri yerinə qoysaq, 20 qramı 100 qrama bölsək, yəni həll olan maddəni ümumi məhlulun həcminə bölsək və vursaq 100-ə, burdan da alarıx 20%. Faiz. Və buna görə də 20 qram natrium xlorid 80 qram suda həll edildikdə i̇şte, alınmış məhlulun faizi bizim üçün 20% təşkil edir. Qeyd etdiyimiz kimi düsturu yoxdur, çünki burada düsturda istifadə edə bilərsiz, özünüz tənasüblə qrup həll edə bilərsiniz. Əsas məntiq ondan ibarətdir ki, məhlulun 100 qramında nə qədər həll edici var. Əgər siz bunu tapa bilirsinizsə, faizi qatlığı tapmış olursunuz. Yenə deyirik, məhlulun 100 qramında nə qədər həll edici olduğunu tapırsınız bir yolla, istə düzurla, istərsə də tənasüblə. İndi isə gəldik həcm payına. Həcm payı da kütlə payına oxşuyur. Əslində ikisini də demək olar ki, hesablama qaydası eynidir, sadəcə cüzi bir fərqi var. Həcm payı nədir? Deyirik ki, həcmi 100 ml olan məhlulda həll olan maddənin həcmcə miqdarını həcm payı təyin edir. Yəni necə ki, kütlə payında 100 qram götürürdük məhlulu və orada həll olan maddənin miqdarının bu yüzün neçə faizi olduğuna, neçə hissəsi olduğuna baxırdıq, belə deyək. Burada da sadəcə eyni şeydir, bir fərq odur ki, həcmlər götürülür. Düstur belədir, həcm faizini tapmaq üçün həll olan maddənin həcmini ə, ümumi məhlulun həcminə bölürük və vururuq 100-ə. Belə bir nümunə məsələ var, gəlin baxaq. Deyir ki, 100 ml etanolun 90 ml suda həll edilməsi ilə əmələ gələn məhlulun həcm faizini hesablamaq lazımdır, deyir. İlk öncə birinci addımda məhlul ümumi həcmi bizə lazımdır. Burada 10 ml və 90 ml var. Deməli bunları cəmləsək biz ümumi həcminizi, yəni 100 ml tapmış oluruq. Məhlul ümumi həcmi, yəni bu kəsrin aşağı hissəsi. Məxrəci artıq hazırdır. İrəli gedirik. İkinci addımda isə etanolun həcmini ümumi məhlulun həcminə bölüb faiz kimi hesablamaq lazımdır. Riyazi qaydanı bilirsiniz, bölürük və sonra da 100-ə vururuq. Düstur belədir və bölüb vurandan sonra da eləyir 10%. Faiz. Deməli bu məsələnin cavabı olaraq alırıq ki, 10 ml etanolun 90 ml suda həll edilməsi ilə hazırlanmış məhlulun həcm faizi 10% təşkil edəcək. Və bununla da həcm payına aid məsələn nümunəmizi nəzərdən keçirmiş olduq ppm-ə e gəldik. ppm parts per million, yəni milyonda 1 hissə və ya milyonda hissələr, necə istəyirsiniz tərcümə edə bilərsiniz. Mahiyyət etibarilə bu nədir? Milyonda 1 hissədir. Yəni məhlul 1 e, milyon hissəciktən ibarət olsaydı e ibaret olsaydı. Bu məhlulun neçə hissəciyi bizim axtardığımız hissəciy olardı. Yəni məntiq tam olaraq bunun üzərinə qurulur və beləcə də hesablanır. Düsturu belədir. PPM-i tapmaq üçün mass of the solute / mass of the solution. Burada masslərdən istifadə edəndə fikir vermək lazımdır ki, vahidlər eyni olsun. Yəni qramın qrama bölürsüz və ya 1 kq-ın 1 kq-a və ya milligram milligrama. Burada həmçinin məs deyib keçməyim. Burada həm də istifadə edə bilərsiniz molları və ya hissəciyi sayılarını və onlar bir-birinə böləndən sonra aldığınız cavı vurursunuz 10^6-ya. Çünki milyon olmalıdır. Ona görə e, milyon dəfə artırsız belə deyək və aldığınız qiymət olur sizin PPM dəyəriniz. Və PPM dəyərnə aid belə bir məsələ var, ona baxaq. Deyir ki, məhlulda 1.2 litr sorry 1.5 litr suda 2.5 e, milliqram qurğuşun var. Burada quruşunun konsentrasiyasını ppm dəyəri ilə ifadə edin deyir. İlk öncə quruşunun kütləsini qrama çevirmək lazımdır, çünki miliqramla verilib. Miliqramı qrama çevirmək üçün özünüz bilirsiniz ki, 1000-ə bölürük və verir, 0, 0, 0, 2.5 miliqram eləyir 0.0025 qram. Qramımız hazırdır. Ondan sonra da ki aşağıda quruşun konsentrasiyasını ppm-lə hesablamaq lazımdır. Və burada bilirsiniz ki, quruşunun miqdarını düsturda da bildiyiniz kimi üm məhlum miqdarını böləcək və düstur belədir, ifadə olunub, burada da var, burada da var. Və indi gəlin baxaq. 0.0025 qruşunun miqdarı idi və bölürük 1.15 litrə. İndi deyə bilərsiniz ki, niyə burada ə litrə böldük? Çünki bu sudur. Yəni su olduğu üçün də biz onu litrini qram kimi götürüb hesablaya bilirik. İndi bu təbii ki, məsələ ideal şərait üçün verildi. Ona görə uyğunluq gəlir. Və bunu da bir-birinə böləndə məhlulun həcmi Ə, və burdan da alırsız 166 tam nə qədər və bunu da ppm vahidi ilə ifadə edəndə bu da olur min ə, daha doğrusu 1666 tam 1.67 ppm eləyir. Bu məsələmizin cavabı. Yəni burada başa düşməli olduğumuz nədir? Sadəcə olaraq milyonda 1 hissədir. Yəni bunu primitiv olaraq özünüz də hesablaya bilərsiniz. Yəni hər milyon hissədən ə e, neçəsi onun payına düşür. Və burada bir şeyə də fikir verək ki, adətən <coughs> ppm bazında hesablama aparanda maddənin özünü nəzərə almırlar. Niyə? Çünki maddənin özü burada çox kiçik olur. Fikir verirsinizmi? Burada da biz nəzərə almadıq. Onu baxın, 0.0025-i 1.5 litrə böldük və aldığımız cavabı ppm bazında ifadə elədik. Yəni burada məhlul olan maddə o qədər kiçikdir ki, onu ümumi məhluldan nəzərə almaq və ya nəzərə almamaq bir şeyi dəyişdirmir. Yəni söhbət 1.5 litrdəki 2.5 milliqram qruşu ilə gedir. Onca yer dey ilə 1.5 litrinin özü ilə hesablamalar aparmaq praktik olaraq daha səmerəlidir. İndi isə gəldik PPB-yə. PPB parts per billion, yəni milyardda 1 deməkdir. Mahitə tutvarı ilə PPM-ə çox oxşuyur. Burada deyir ki, milyardda hissələrlə ifadə edilir. Yəni Ə məsələ budur ki, ə, məhlulun hər milyard hissəcəyindən neçəsi bizim axtardığımız hissəcəkdir. Yəni tam olaraq bu məntiqlə çalışır və burada yenə də böldüyünüz ə, qiymətlər burada verilməlidir, bəli. Mass of the solution, solute daha doğrusu həll olan maddədir. Mass of the solution yəvə məhlulun ə, kütləsi ə həll olan maddə və məhlulun kütləsi və yenə də PPM-in PPV-nin düsturları eynidir. Sadəcə bir fərqi var. PPM milyonda 1 olduğu üçün 10.6-ya vurulur. PPV milyardda 1 olduğu üçün o zaman da 10.9-a vurulur. Yəni ki, bircə bu fərqi var. Nümunə məsələyimiz var, ona da baxaq. Nümunə məsələyimiz deyir ki, bir məhlulda 500 ml suda 10, ə, deməli bu nanoqramdır desən mikroda mənasında mikroqram deyək. Mikrodu n hərfi ilə yazılır çünki mikroqram civa var və civa konsentrasiyasını ppb-lərlə hesablamamızı istəyir. Baxın yenə də fikir verirsinizmi? 500 ml-nin daxilində 10 ə, mikrogram var və bu o demək ki çox kiçikdir bu. Onca görə yenə nəzərə almayacaq. Birinci addımda civənin kütləsini qrama çeviririk və civənin kütləsini qramla hesablayanda 10 qramı bölürük. Deməli ə, milyona və bu da eləyir Gördüyünüz bu rəqəm, yəni sıfırları mən saya bilmirəm amma belə bir rəqəm eləyir. Və nəhayət ikinci addımda məhlulun həcmini litrə çeviririk. Məhlulun həcmini də litrə çevirmək üçün 500 ml idi. Bunu 1000-ə bölürük və alırıq burdan, e, deməli 0.5 litr. Yəni artıq millilitrimizdə litrə çevirmiş olduq. İndi başlayırıq hesablamaya, civərin konsentrasiyasını tapaq. Yenə də <coughs> 11.9-a vururuq, düstur burdadır və yenə də fikir verisinizsə məhlulun kütləsində civəyin kütləsinə nəzər alınmadı. Niyə? Yəni çox kiçik olduğu üçün. Yenə deyirik də onu o məhlulun içərinə əlavə etmək və ya etməmək bir şey dəyişdirmir. Onun yerinə yenə də düsturda olduğu kimi mass of the solute, yəni həll olan maddənin kütləsi mass of solution və burada solution adətən su götürülür, çünki həll olan maddə çox kiçikdir və bunlar bir-birinə bölünür və nəticə 11.9-a vurulur və buradan da cavabımız 20 ppb çıxır. Yəni ki məhlulun Hər e, belə deyək, milyard hissəcindən 20-si bizim bu axtardığımız kim imiş? civənin hissəcikləri imiş. E, buna görə də məhlulda civənin konsentrasiyasını biz qəbul edirik 20 ppb və bununla da məsələni həll etmiş olduq. E, Gəldik normal qatılığa. Normal qatlıq daha maraqlıdır, çünki normal qatlıq ekvivalentlər qanunun bilməyi tələb eləyir və onun haqqında bizim əlavə video təqdimimiz var kanalda. O videoda sizlə məmnisizsə mütləq onu da izləməyinizi mən səhət görürəm. Biz başlayırıq. Normallıq və ya normal qatlıq nədir? Normallıq 1 litr məhlulda həll olan maddənin ekvivalentlərinin sayını ifadə edir. İndi sual verə bilərsiniz ki, ekvivalent nədir? Bunun haqqında yenə ekvivalentlər qanununda məlumat var. O videonu izləyin, ekvivalent nədirsə oradan öyrənin. Əks halda bu, beləlikdə ifadə üsulunu başa düşə bilməyəcəksiniz. Burda deməli e, biraz açıqlıq olmalıdır. Bəli, burda normallığı tapmaq üçün weight of the solute, yəni həll olan maddənin kütləsini bölürük. Equivalent weight of the solute, məhəmmən maddənin ekvivalent kütləsinə və bunu da e, kəsrin məxrəcində elə vururuq, volume of the solutiona, yəni məhlulun həcminə. Yəni qısa şəkildə həll olan maddənin kütləsini bölürük maddənin ekvivalent kütləsinə və onu da e, daha doğrusu ekvivalent kütləsi ilə məhlulun həcminə hasil edirik. Çünki ikisi də kəsrin altında dılar, buna fikir verək. Nümunə məsələmizə gəlsin. Yəni məsələmiz biraz uzundu. Deyirik ki, 5 qram xlorid turşusu HCl Bildirici suda həll edildikdə əldə edilən məhlulun normallığını hesablayın və ya normallığı nə qədərdir? HCl-un molar kütləsini bu qədər verir və suda tamamilə dissosiasiya yolunduğunu fərz eləyir. Yəni alfa an qiymətini 100% deyir. Socha bilərsiz ki, niyə alfanı verir? Çünki ekvivalentini tapmaq üçün mən alfanın mütləq 100 olduğundan əmin olmalıyəm. İlkincə deyir ki, birinci addım məhlulda HCl-un mol sayını gəlin hesablayaq və məhluldakı HCl-un mol sayını hesablamaq üçün siz özünüz burada oxuyursunuz. Mən birbaşa keçmək istəyirəm. Mol tapmaq üçün həcmolurun kütləsini onun molyar kütləsinə təbii ki bölürük və burdan da 5 qram bölürük 63 sonra e, 36.46-ya 36, 36, 36 və 0.00137 mol alınır. Və bundan sonra da normallığı başlayırıq hesablamaya. Düsturumuz var, həmin düstur bayaq ordakı düsturdur, də elə burada da göstərilib. Və başlayır bu düstur üzrə HCl-in e, dissosiasiyasından H və ya xlor ionlarını bölündüyü üçün ekvivalentlər qanunundan bilirsiniz ki, bu bir dənə hidrogen müsbət proton əməliyyatı edə bildiyindən bu nekvalenti 1 qəbul olunur və deməli bunun ekvivalenti də olur 1. Yəni bunu ekvivalentlər qanunundan bilirsiniz. Və buradan normallığı tapmaq üçün də başlayırıq. mol HCl, yəni HCl mol miqdarı bölünsün ə litr məhlul, məhlulun litri və onun ekvivalent, ə, deməli, ə, əmsalı. İndi burada sual verə bilərsiniz ki, niyə mola keçdik? Deməli, burada məhlulun kütləsini biz ə, belə deyək də, baxın bu düstura qayıdaq. Burada çox maraqlı bir məqam var. Əgər biz burada maddənin kütləsini bölürüksə, burada böltdiyimiz ekvivalent kütlə olur. Yox, əgər burada maddənin molunu tapıb işə başlayırıqsa, bu zaman böltdiyimiz Artıq ekvivalentin özü olur. Yəni ekvivalent kütlə olmur. Fərqi nədir? Fərqini e, ekvivalentlər qanunu izah eləyir yenə də. Sadəcə burada bir şey başa düşmək lazımdır. Baxın, burada 5 qram xlorid turşusu var idi, düzdür? Biz bunu burada bölərək bunun mol miqdarını tapdığımız üçün artıq kəsrinin aşağısında da bunun ekvivalent kütləsi yox, sadəcə ekvivalentin özü lazım olur mənə. Yəni burada böldüyüm əgər kütlədirsə aşağıda ekvivalent kütlə olur. Yox, böldüyüm moldusa burada sadəcə ekvivalent olur. Yəni bu bir qaydadır. Və bundan sonra da davam edirik. Buna görə də 5 qram HCl 1 litr suda həll olunur sonalından məhlul normallığı da e, 0.137 normal olur. Normallığı da böyük N hərfi ilə işarə eləyirik. Və bu da normal qatlığa aid e, izah və ona bir aid bir tapşırıq nümunəmiz. İndi isə gəldik mol fraksiyasına. Mol fraksiyası nədir? Əslində molları bir-birinə bölüb 100-ə vurursunuz. Yəni praktik olaraq belə deyim. Görün nə deyir? Mol fraksiyası həll edici mollarının sayının məhlul ümumi mollarının sayına ile ifade olunur. Yine diyelim bu nispeti yüze vurabilir bilersiniz, vurmayabilir bilersiniz. Bu sizin seçiminiz. Ümmü halde bile değil. X'den işare olunur ve X'a A, A maddəsinin mol fraksiyası beraberdir. a-nın molları bölünsün total mollar, yəni bütün molların cəmi. Gəlin nümunə məsələmizə baxaq. Görək necə işləyir. Deyirik ki, 10 qram glukoza 100 qram suda həll edilmişdir və məhlul hazırlanmışdır. Maddədə, məhlulda sorri glukozanın mol hissəsini və ya mol fraksiyasını, biz buna mol hissəsi deyirik Azərbaycan dilində bu arada. Mol fraksiyası əslində biraz bizim üçün ədəbən bir termindir. Bizim kitablarda bu daha çox mol hissəsi kimi gedə bilər, amma mol fraksiyası da deyillər. Yəni bunu da deyim. İlkincə birinci addımda glukozadakı məhluldakı glikozun mollarını hesablayırıq. Glikozanın mol sayı 108.18 qram bölünsü mol təşkil edir. Bunu hardan bilərik? MR-in tapırıq sadəcə olaraq C6H12O6 neməri 180 eləyir. 180 tam 18. Beləliklə məhluldakı glikoz molekullarının sayını tapmaq üçün də bilirsiniz ki, qramla kütləni molar kütləyə bölürük. Bu zaman onu bölürük 180-ə və buradan da 0 tam 0.5 dövrədə belə bir mol alırıq. Və ondan sonra məhluldakı suyun mollarını tapmaq üçün suyumuz da 100 qramdı. Yenə eyni qayda ilə hesablayırıq suyun mollarını da 5 tam e 1548 mol tapırıq. Və nəhayət mol fraksiyasına hesablanmasına keçirik. 1-ci ümumi mol sayını tapırıq. Burada e, molları topluyuruq, yəni su ilə glikozal molların topluyuruq. Bu deyilir 5.6035. İndi orasına özünüz onluğa görə bölərsiz. Və burada 4-cü addımda glikozal mol fraksiyasını tapmaq tələb olunur və glikozadakı mol hissəsini tapmaq üçün də glikozanın molunu, yəni 0.0555-i bölürsüz ümumi mol miqdarı olan 5.6030 6035-ə 60, və buradan da cavabımız çıxır 0.00989 və bu da bizim olur mol fraksiyamız. Əgər istəsəniz bunu təbii ki, yüzde də vur bilərsiniz. Bu da sizə olar mol fraksiyasının faizi. Amma e, mənim gördüyüm qədərilə mol fraksiyası əsasən e, belə deyək, bucür, yəni 0.tamla onluq e, kəsrlə verilməyi daha çox görünür, amma faizlə ola yerlərdə açıq deyim görmüşəm. Ona görə artıq siz orada məsələn şərtinə görə qərar verirsiz, mol fraksiyasını faizləmə tapırsınız, yoxsa elə adi hissə iləmi. Beləcə məsələmizin cavabını da deyək. Buna görə də məhluldakı glikozanın mol hissəsi də olur 0.00989. Bu da bizim mol fraksiyamızın cavabı. Və nihayet bilici dolu bir video dərsimizin daha sonuna gəldik. Bilirsiniz, bəyənmək mütləq lazımdır. Çünki əziyyətə hörmət, bu qədər əziyyət çəkmişik, sizin üçün video hazırlamışıq. Mütləq bəyəninirik. Şərh yazırıq. Əgər nəsə bir çatışmazlıq, problem, anlaşılmayan məqam və ya əlavə video istəyimiz varsa, şərh yazırıq və unutmuruq, videonun aşağı hissəsində quiz var. Quiz istəyir 80 faizdan aşağı nəticəmiz varsa, qayıdı videonu bir də izləyirik, bir də qayıdı quizi işləyirik. Və nəhayət, G ki, sürətli kimya kursumuz hamınıza məlum olduğu kimi, distant bir kursdur, gələcəyin dərsləridir və bunun haqqında da daha artıq danışmaq məncə yersizdir, çünki artıq yüzlərlə faydalanan şəxs var sürətli kimya kursundan, siz də onlardan biri ola bilərsiniz. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çəkilişlərdə görüşənə qədər deyirəm. Hələlik.